Mobil nömrələri satılmağını biz görürük. Bəzən görürük, Azərbaycanda indi 211 ilə olan nömrələr çox bahadır. Təxminən 10 min, 20 min, 30 min manata internetdə axtarış versək bu nömrələrin satışını görərik. Bu nömrələri güya əlim yandadadır, tələsir, sizə ucuz qiymətə satır. Hər olan ucuz məsələyə qaçmaq lazım deyil. Əgər hər bir şey dəyərindən çox aşağıdırsa, bir özünüzü sorğulayın. Bunu niyə mənə təqdim eləyir? Siz avtomatik vətəndaş fikirləşir ki, mən bunu bundan bu nömrəni 500 manata bundan alacağam, gedib 10 min manata satacağam. Niyə o satıcı özü satmır? Buna diqqət eləmək lazımdır. Və yaxud da sosial media üzərindən biz görürük, linklər göndərilir. Məşhurdur ki, güya siz hansısa viktorinada iştirak eləmişsiniz. Bu yaxınlarda bir müştəri var idi, bunun bir gəlibdir ki, bu güya hansısa bir viktorinada iştirak eləyib, viktorinada 50 min dolar puludur. Sonra deyir, bu 50 min dolar sizindir, bank çəkir və s. hər şeyi göndərirlər. Sonra isə buna deyirlər ki, siz bu pulu bankdan çıxartmaq üçün prosedur var. 3 min dollar ödəyin, ondan sonra bu pulu çıxara biləcəksiniz. Təbii ki, belə olmur, vətəndaşın 3 min dollarını mənimsəyirlər. Bu, xüsusən Telegram kanalları vasitəsilə həyata keçirilir və yaxud da mail vasitəsilə həyata keçirilir. Bunlar da xarici ölkələrdə olurlar. Bunların məsuliyyətə cəlb edilmə proseduru isə həddən artıq qəlizdir və çətindir.